Salam, hər vaxtınız xeyir olsun. Asunun mətbəxində hər birinizi xoş gördüm. Bugün sizlərlə Azərbaycanın milli mətbəxdi, xüsusən Naxçıvan zonasına aid olan Bosport reseptini paylaşacağam. İstifadə etdiyim ərzaqları ailə üzvünün sayısına görə artırı və yaxud azalda bilərsiniz. Tərəvəzlərimi halqa şəklində doğrayıram. Tərəvəz və ətlə hazırlanan bu yeməyə bəzi rayonlarda buğlama da deyilir. İstifadə etdiyim tərəvəzlərin ölçüsünü açıqlamalar qismində qeyd edəcəyəm. Mənim hazırladığım bu ölçü 4 nəfərlik ailə üçün idealdır. Məndə bu şəkildə güveç var, onu da hazırlayıram. Sizdə yoxsa normal qazandan da istifadə edə bilərsiniz. Qabın içərisinə kərə yağı, quyruq yağı, soğan, ət və digər tərəvəzləri əlavə edirəm. Aralarına zövqümə görə duz, qırmızı şirin biber və kəkli otu sərpirəm. Bir şey də qeyd edim ki, mən dana ətindən istifadə etdim. Siz istəsəniz, qoyun ətindən də istifadə edə bilərsiniz. Ən son yarım dəstə şüydümü, yarım dəstə cəfərini doğrayıb üzərindən sərpirəm. Yarım stəkan qaynar suyu yeməyin üzərinə gəzdirirəm. İlk öncə yağlı kağıtla üzərini örtürəm. Sonra alüminium folyo ilə hava keçməyəcək şəkildə kənarlarını bağlayıram. Və bu şəkildə təxminən 2 saat qısıq ateşdə olan ocağın üzərində bişirirəm.
Təxminən 2 saattır qısıq ateşdə olan ocağın üstündəki yeməyi alıram. Azərbaycanın milli mətbəxtinin ləzzətlərindən olan bozpurt yeməyimiz artıq hazırdır. Bozpurt yeməyini hər kəsə hazırlayıb, sevdikləri ilə nuş etməyi məsləhət görürəm. Bugünlük də Asunu mətbəxtindən bu qədər. Bəyəndiyseniz bəyən butonuna basmağı, abunə olub rəy bildirməyi, yeni videolardan xəbərdar olmaq üçün zil butonunu aktiv etməyi unutmayın. Hazırlayacaq hər kəsə nuş olsun, süfrəniz daim açıq, ruziniz bol olsun, sağ olun.